Məkanın cənnət, cənnət olsun oğul Qəbrin nurla, nurla dolsun oğul Məkanın cənnət, cənnət olsun oğul Qəbrin nurla, nurla dolsun oğul Bugün şəhidim köçdü evimizdən İtdi gözümüzdən Amma getmir qəlbimizdən Bugün yenə vətən ağlayır Sən uyur şəhidim Sən uyur məzarda Məkanın cənnət Cənnət olsun oğul Qəbrin nurla Nurla dolsun oğul Məkanın cənnət Cənnət olsun oğul Qəbrin nurla Nurla dolsun oğul Ana ağlama Qara bağlama Oğlun şəhid oldu Yarım ağlama Ürəyi dağlama Qəbrin nurla doldu Ana ağlama Qara bağlama Oğlun şəhid oldu Yarım ağlama Ürəyi dağlama Qəbrin nurla doldu Hər an intizarda Vətənin oğlusan Vətənin bu gün darda Ananın fəryadı Duyulur oğlum arda Sən uyur şəhidim Sən uyur məzarda Məkanın cənnət Cənnət olsun oğul Qəbrin Məkanın cənnət, cənnət olsun oğul Qəbrin nurla, nurla dolsun oğul Ana ağlama, qara bağlama, oğul şəhid Həmkəndlilər, müəllim kollektivləri, qonaqlarımız, şəhid ailələri Sizin hamınıza dərin təşəkkürümü bildirirəm ki, bu günləri Məhəmməd Sədat oğlunun cənnətdə olan doğum gününə yığışmışsınız. Onu biz bilincdə qeyd edirik. Biz ən əvvəl bir dəqiqəlik sükutla şəhidlərimizi yad edəyim. Allah rəhmət etsin bütün şəhidlərə. Qaratəpə İnzibatı Ərazidarəsində nümayəndəlik istər 1-ci Qarabağ müharibəsində, istər 2-ci Qarabağ müharibəsində şəhidlər vermişdir. Düzdür, torpaq şəhidsiz alına bilməz. Allah rəhmət etsin bütün şəhidlərə. Bu kənd vətənpərvər kənddir. Bütün kənd Sabrabad cəmaatı kimi torpağı sevən kənddir. Görürsünüz, burada bu xiyabanda bizim 1-ci Qarabağ şəhidlərimiz məzarlarıdır. Hamısı bir yerdədir. Çox sağ olsun ki, bunu təşkil edən vaxtı ilə təşkil ediblər. Məzarı hamısı bir yerdədir. Nərimankətdə də bizim şəhidlərimiz var. Allah hamısına rəhmət eləsin. İlk öncə mən Azərbaycan himninə istərdim ki, Məcəqəm, buyurun. İşte. Cümle qalib, bir şəhidim
Qadran İcra Hakimiyyətinin müharibə veteranlarla birliyinin sədri Müslüm Əlimə. Mən də ilk öncə Rayon İcra Hakimiyyətinin rəhbəri adından, öz adımdan tədbirdə iştirak edən hər bir kəsi salamlayıram. Xeyrimizin ailəsinə səbir diləyirəm. Dəyərli müəllimimiz olduğunuz kimi bugün Məmmədzadə Toğrulu cənnətdəki mövrudu münasibəti ilə yığışmışıq. Allah cəmi şəhidlərimizə rəhmət eləsin. Bu cür hanım tədbirlərini kəndlərdə yerlərdə keçirilməyi böyük fəxarət hissidir və bu balaca körpələr üçün, bu məktəblilər üçün örnəkdir. Bu tədbirin təşkilində hər bir əmək olan hər bir kəs öz dərin təşəkkürümü bildirirəm və arzu edirəm ki, bu cür tədbirlər hər zaman olsun, bütün kəndlərdə yerlərdə olsun. Mən bir daha şəhidlərimizə Allahdan rəhmət diləyirəm, qazilərimizə can sağlığı arzulayıram. Çox sağ olun. Allah mənə fürsət verdiyi üçün minnətdar bildirirəm. Xalqımızın bəlalı günləri ilə təsəvvür ilə 4 il bundan qabaq başlamışdı bu günlərdə. 30 il ərzində gedən torpaqlarımızı bizim balalarımız azad elədilər. Başımızı uca elədilər, xalqımızın başını uca elədilər. Şükür Allaha olsun ki, qanları yerdə qalmadı. Allah xalqımıza bugündən sonra müharibə dağı, pis bir bəlalar, aclıqlar, susuzluqlarla imtihan eləməsin. Allah prezidentimizin başını həmişə xalqlar içində uca eləsin. Bayrağımızı uca elədi, siyasəti nəticəsində. Nətər deyərlər? Cəmi Azərbaycan xalqının şəhidlərinə Allah rəhmət eləsin. Onların məkanların nurru eləsin. Allah onları İmam Hüseyn ağama bağışlasın. Allah xalqımızı bu günündən sonra pis gün görkəzməsin. Allah cəmsinə rəhmət eləsin. Allah cəmsinə rəhmət eləsin. Sağ olun. Sözü Azərbaycanın milli qəhrəmanı, fəxrimiz Mübariz Əhmədovun bacısı Nişavə müəllimə. Mən bütün tədbir iştirakçılarını salamlayıram. Burada şagirdlərimiz iştirak edir, şəhid valideynlər iştirak edir. Bütün şəhid valideynləri qarşısında baş əyirəm. Bugün şagirdimiz Məmmədzadə Toğrul Pərviz oğlunun doğum gününə yığışmışıq. Məktəbdə hamı tanıyır, yəni məktəbimizin bütün şagirdləri və müəllimləri çox tərbiyəli, sakit bir uşaq olub. Amma o sakitliyin içində biz gördük ki, o necə bir vətənpərvar bir oğluymuş. O, 2-ci Qarabağ müharibəsində şəhid oldu. Mən, şəhidlər bizim qürur yerimizdir, şəhidlər bizim fəxri yerimizdir. Mən Toğrulun simasında bütün şəhidlərimizə Allahdan rəhmət diləyirəm. Şəhidlərin canı sahəsində, qazilərimizin qanı sahəsində bugün biz azad bir ölkədə yaşayırıq. Bugün biz müstəqil bir ölkənin vətəndaşıyıq. Mən bununla qürur duyuram bir milli qəhrəman bacısı kimi. Bütün şəhidlərin qarşısında baş əyirəm, valideynlər qarşısında baş əyirəm. Toğrulun simasında Allahdan cəmi şəhidlərimizə rəhmət eləsin deyirəm. Məkanları cənnət olsun. Bütün şəhidlərimizi qürurla biz həmişə anırıq. Onları heç vaxt unutmarıq və unutdurmarıq. Çox sağ olun. Tam orta məktəbin direktoru Günlər müəllimə. Bugün mən qürurla, fəxrlə danışıram. Çünki şəhid qəbristanlıqda uyuyan, müqəddəs adı daşıyan şəhidlərimiz məhz bizim məktəbin məzunları olub. Bunların əksəriyyəti mənim şagirdlərim olub. Bugün doğum gününü qeyd etdiyimiz Məmmədzadə Toğrul bizim məktəbin son şəhid məzunu olub. Onlar bir daha sübut etdilər ki, vətən bölünməzdir, vətən torpağı satılmazdır. Bugün hamısının ruhu şaddır. Şaddır ona görə ki, Azərbaycan Respublikasının prezidenti Ali Başkomandan, Azərbaycanın milli ordusu bir daha tarixə sübut etdi ki, bu torpaq satılmazdır. Onlar bizə zəfəri yaşatdılar.
Bugün bütün şəhidlərimizin ruhu şad olsun ki, Azərbaycan öz suverenliyinə və tam müqəddəsliyinə qovuşdu. Bütün şəhidlərimizə Allah rəhmət eləsin. Onların yeni yeri cənnətdir, məkanı cənnətdir. İndi Qaratəpə kənd orta məktəbinin direktoru Məlikə xanıma söz verək. Salam, hörmətli şəhid ataları, şəhid ailələri, şəhid anaları, şəhid bacıları. Bugün doğrudan da bizim çox qürur verici günümüzdür. Baxmayaraq ki, tarixdə belə hadisələr olur. Hər bir ölkə öz torpağı uğrunda müharibədə əzimkarlıqla şəhid verir. Bəli, bugün torpaqlarımızın azadlığı uğrunda öz canını, qanını fəda edən igidlərimiz var bizim. Mən hesab eləyirəm ki, biz bir müəllim olaraq və bir Azərbaycan vətəndaşı, kənd cəmaatı olaraq hər zaman bu qürur yerimizlə fəxr etməliyik. Bəli, 1990-cı ildə başlamış müharibə 30 il davam elədi. 30 ildə dünyanın bütün ölkələrinə müraciət olundu, torpaqlarımızın azad olunması ilə bağlı. Təbii ki, bütün ölkələr bizim torpaqlarımızın azad olmasına laqeyd qaldı. Amma buna baxmayaraq, ölkə prezidentimiz cənab İlham Əliyevin xalqımızın birliyi, müzəffər ordumuzun qürurlu cəsarəti ilə biz istədiyimizə nail olduq. 44 günlük vətən müharibəsi bizim qəlbimizdən silinməyən bir iz saldı. O iz ki, biz həm şəhidlərimizi verdik, gənclərimizi verdik, həm də o gənclərimizin, qəhrəmanlarımızın sayəsində biz zəfər qazandıq. Söz verilir. Nəriman kənd, kənd orta məktəbinin direktoru Samir müəllim. Mən də bütün tədbir iştirakçılarını salamlayıram. Azərbaycan xalqının qədim dastanında, Dədə Qorqud dastanında el ağsaqqalı Dədə Qorqudun belə bir kəlamı var. Deyir, əgər bir torpağı əkməsən, onu qorumağa dəyməz. Qorumasan, əkməyə dəyməz. Doğrudan da çox yerində deyilmiş bir kəlamdır. Bu günləri biz Məmməzadə Toğrulun doğum gününə görə bura yığışmışıq. Onun xatirəsini yad edirik, ruhunu dualar oxuyuruq. Bəli, bu torpağın qorunmasında Məmməzadə Toğrulun, Milli Qəhrəman Mübariz Əhmədovun və digər bu kimi şəhidlərimizin sayəsində biz bu torpaqları işğaldan azad etdik. Biz ömrümüz boyu nə qədər ki həyat var, biz onlara borcluyuq. Ona görə ki, onların sayəsində biz bu günləri bu azad ölkədə, doğma vətənimizdə yaşayırıq. Şagirdlərimiz belə gözəl məktəbədə təhsil alır. Ona görə də biz həmişə onlara borcluyuq. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Elin obanın axsanı, Mirislam ağanı özüm sona saxladım. Niyə? Çünki onun əməyi burada böyüdü. Mən səhər tezlənən Kərbəla Fuad da şahiddi. Dedim ki, ağam, çox sağ olsun ağam ki, bu şəhidlərin hamısını o vaxtı rəhbər işləyib, böyük olub, sözü keçər olub, şəhidlərin hamısını bir yerə salıb. Biz yerdədir bu xiyaban. Bu kəndə də bu xiyaban gözəlliyi verir. Mirislam ağa, buyurun sizə də. Axırda dedim ki, bu sizin... Bismillahirrahmanirrahim. Çox sağ olun. Mən əvvəldə mən burada həmi hər dəfə tədbirdə gördüklərimdir. Ondan əlavə qonaqlarımız çoxdur bu günləri. Şəhid valideynləri fəxrimizdir. Allaha çox şükürlər olsun. Onları gördükcə daha da fərəhlənirik. Və hamısını salamlayıram ki, kəndimizə xoş gəliblər. Şəhid tədbirinə çox xoş gəliblər. Bu gün onlar da həmçinin öz şəhidlərini xatırlamaqla qəlbləri şad olur ki, biz də buna sevinirik. Bu şəhidlər xiyabanı barədə dedim, 92-ci ildən bu şəhidlər xiyabanı yaradılıb və o vaxtdan bura and yeri olub. Və bütün tədbirlərimizi də biz həmişə bu, yəni ki, anım yerində, yəni and yerində həmişə yad eləmişik. Ona görə bizim gənclərimiz, cavan balalarımız, tələbələrimiz, şagirdlərimiz buradan nümunə götürüblər həmişə. Bu böyük bir
təbliğatdır. O mənada ki, əyərləri bu günləri bu qədər şagird, tələbə, müəllim kollektivi bura yığışıbsa, Allah köməkləri olsun, yığışıb gəliblər. Deməli, burada hər hansısa bir onların qəlbinə bir təsir olan bir, məsələn, bir qürur bir şey var. Həqiqətən belədir. Yəni, müharibə də elə bir şeydir ki, yadınızda saxlayın, müharibədə iştirak eləyənlər bunu çox bilirlər. Mən birinci Qarabağ müharibəsində özüm iştirak eləmişəm, həm də tələbələrimlə, şagirdlərimlə bir yerdə onların şəhid olandan sonra onların şəhid olunan cənazələrini gətirmişəm, çoxsun gətirmişəm onların. Yəni ki, həqiqətən o hadisələri görmüşəm. Bilirsiniz, indi biz qürur duyuruq nəyə? İnanın Allaha and olsun, həqiqətən belədir. Mən burada gəlib dayanıram, onlara bir dua eləyirəm, onlarla görüşürəm, söhbət eləyirəm. Mən o qədər fərəhlənirəm ki, deyirəm Allah sənə çox şükür ki, bu uşaqların qanları yerdə qalmadı. Həm də ona görə ki, hər bir yerdə şəhid məzarı var. Şəhid məzarı, şəhid məzarı olan yerdə ədəb, ərkan, mərifət, ondan sonra deyək ki, vətənə məhəbbət, torpağa məhəbbət olar. Yəni ki, həmən ona görə orada keçirilən bu tədbirlərin böyük təbliğatı var. Yəni, təbliğatın çox böyük mənası, təsiri var. Yəni, həm də bizdən, o, deməli, 92-dən sonraki buradakı şəhidlərimizin sayı artdı. Bu yaxınlarda gördüyünüz kimi artıq çox gözəl bizim şəhidlər xiyabanı, şəhidlərimizə layiq olan bir xiyaban yaradılıb Allaha çox şükürlər olsun ki, bu mənada mən bu işdə kimin zəhməti varsa onların hamısına təşəkkür edirəm. Həqiqətən İlham müəllimin zəhməti böyükdür. Rəhbərlik eləmək hər adamın işidir. Rəhbərliyi nəticəsində İlham müəllimin bu şəhidlər xiyabanı yenidən bərpa olundu, gözəlləşdi, təmir olundu. İnsan fəxr eləyir ki, Allah sənə çox şükür, şəhidlərimizin ruhu şaddır. Allah şəhidlərimizə rəhmət eləsin. Mən də şəhidimizə Allahdan rəhmət diləyirəm. Şəhidimizin atasına, anasına səbir diləyirəm. Bütün kəndimizin vətəndaşlarına səbir diləyirəm. Allah rəhmət eləsin. Onsuz da onun yeri bir işdədir. Bu günləri ad gününə yığışan bu məktəb uşaqlarını görürəm mən. Onlar üçün çox gözəl tədbirdir bu. Hər iki məktəb, neçə məktəb varsa bizdə, məsələn, həmin məktəbin rəhbərliyinə minnətdarlığımı bildirirəm ki, vətənpərvərlik ruhu bəs belə bir tədbirlərdə həyata keçirilir. Allah şəhidlərimizi rəhmət eləsin. Bu kəndin vətəndaşı olmaq, mən elə bilirəm ki, həmişə mən bu çıxışlarımda demişəm, qürur mənbəyidir mənim üçün və burada yaşayan insanlar üçün. Ona görə ki, İlk milli qəhrəman bu kəndin sakinidir, əmək qəhrəmanı bu kəndin sakinidir. Allah qalanlara can sağlığı versin. İlk öncə Pərviz qardaşıma, Pərvizin həyat yoldaşına, Toğrulun anasına Allah səbir versin, Allah rəhmət eləsin. Bir daha təkrar edirəm ki, yeri beşlik olsun. Biz heç vaxt şəhidlərimizi unutmayacaq. Heç vaxt həmişə onların xatirəsi qəlbimizdə yaşayacaq, yaşayacaq, bundan sonra da yaşayacaq. Sağ olun. Salam, hörmətli tədbir iştirakçıları. Bugün müqəddəs, çox gözəl bir gündə tədbirdə görüşürük. Bugün Toğrulun cənnətdəki növbəti doğum gününü qeyd edirik. Toğrul elə adi şagirdlərdən biri olub, kənd sakinlərindən biri olub, ta ki Allah Təalanın ən yüksək zirvəsinə yüksəlinə qədər. Burada oğlan uşaqları var, gələcəkdə əskər olacaqlar. Burada Fəxri Qaroğlu'da duran əskərlərimiz var. Biz özümüz də əskər olmuşuq. Amma əskərdən sonra bəzən əskərdən gələn vətəndaşlarımız oradakı
bəzi hərəkətlərlə həmişə fəxr edirlər. Çəpərdən belə keçdik, filan vaxtı belə qaçdıq və yaxud spirtli içkini kazarmaya belə keçdik. Həmişə belə şeylərdən hər birimiz fəxrlə danışmışıq əskərlikdən sonra. Amma bizim toğurlumuz, Elxanımız elə əskər oldular ki, onların əvəzinə biz onların əskərliyinlə danışırıq. Onlar bizim üçün müqəddəs oldular. Onlar ilahinin ən uca zirvəsinə yüksəldilər. Onlar Qarabağımızın hər dağına, daşına, axan bulaqlarına öz qanları ilə öz imzalarını qoydular. Allah bütün şəhidlərimizə rəhmət eləsin. Bütün yaxınlarına, əzizlərinə, hər birimizə, ən əsas valideynlərinə səbir versin. Sızan yarandan öpürəm şəhid, öpürəm boş qalan çəkmələrindən, öpürəm savaşda tabloya dönən o məğrur duruşlu əsərlərindən. Önündə diz söküb baş əyirik biz, can verdim, can verdim daşa, torpağa. İndi ürəklərdir sənin vətənin, döndün könüllərdə enməz bayrağa. Bizə haqqınızı halal eyləyin, sizlərin hər addı bizi vətəndir. 2783 şəhid, 1245 yaralı igid, yüzlərlə qəhrəman qazi vətəndir. Salam şəhid anası, mən də sənin bir balan, olmasam da qəhrəman. Şuşa, Kəlbəcər alan, sənin oğlun tapşırıb, səni mənə yol aldı, məhz onun sayəsində ordumuz zəfər çaldı. Düşmənə oldu gəlin, sonda, sonda bir ana dedi, bir də yaşa vətənim. Gör necə qürurludur, gör necə qürurludur, halaldır ana südün, vətən oğullarımız ölməz, ölməz, qurd ürəklidir, şəhid ölməz heç zaman, dillərdə yaşayacaq. Şəhid canından keçdi, sönməsin bu od, ocaq, sönməsin bu od, ocaq. Başını eğmə ana, qara yaylı bağlama, oğlun qürurludur, qürurludur, ağlama. Thank you.
Adama gedirdik. Həmən onda bizi bir nəfər başqa adam aparırdı. O adam da burada özündən deyən adam idi belə deyək. O maşınla getdik. Ağdama çatanda işıqlar söndürülüb, çünki qaranlıq olsun. Hə, işıqlar yansı, oraya atırdılar önlərlər. Hə, onda yaxınlaşdığı zaman bu səs gücləndə o gedir ki, biz nə vada gedirik? Deyir, ya, darıqma, hələ sür qabağa. Qorxurdu. Aynən o istəmirdi maşını sürsün, geçsin, biz lazım olan o qərargaha gedək, orada lazım olan şeyi soruşuruq. Yəni, belə